Çilinin paytaxtı Santiago-da metro qiymətlərinin qalxmasına qarşı etiraz aksiyaları davam edir. İxtişaşlar zamanı 10 nəfər ölüb, 300-ə yaxın insan yaralanıb. 3 gün ərzində etirazçılar avtobusları və ticarət mərkəzlərini yandırıb, metro stansiyalarına külli miqdarda ziyan vurublar. Bu səbəbdən paytaxtda metro fəaliyyətini dayandırıb. Çili hökuməti metropolitenə ümumilikdə 220 milyon dollar ziyan vurulduğunu qeyd edib. Məlumatda 77 stansiyanın dağıdıldığı, onlardan 20-sinin yandırıldığı bildirilib. Şəhərdə komendant saatı elan edilib, ordu birləşmələri yeridilib.